Rəqəmlərlə aranız necədir? Çox yox, düz 9 ay əvvəl Melisa Parkın 25 min manata mənzil kampaniyası ilə hələ o zaman tikilməkdə olan Y binasından mənzil alsaydınız, hal-hazırda həmin hazır mənzili 36.500 manata rahat bir şəkildə sata bilərdiniz. Bu, pulunuzun 9 ayda illik 61% dəyər qazanması deməkdir. Yəni, mövcud bank depozitlərindən tam 6 dəfə çox. Hal-hazırda bu fürsəti qaçırdığınıza peşmançılıq hissi keçirirsinizsə, təəssüflənməyin. Melisa Parkda bu fürsət F1 binasının tikintisi ilə yenidən qayıtdı. Ramazan ayı boyunca 25 min manatdan başlayan qiymətlərlə Melisa Group səmanəti ilə günbəgün dəyər qazanan məhdud sayda mənzili əldə etməyə tələsin. Ətraflı məlumat üçün Ulduz 3939 nömrəsinə zəng edin. Sağlam təbəssümə sahib olmaq istəyənlər üçün tibb üzrə fəlsəfə doktoru, həkim stomatoloq Çeşmə Hüseynova qəbulunu davam etdirir. Ən son müasir avadanlıqlar və texnoloji yeniliklərlə peşəkar həkim Çeşmə Hüseynova implantologiya, terapevtik stomatologiya, ortopedik stomatologiya, diş əti müalicəsi, bütün növ estetik stomatoloji xidmətləri təklif edir. Elə indi 052-216-0069 və 012-449-8585 nömrəsinə zəng edin. Mənimlə sağlam gülümsəyin. Verilişin baş sponsoru Melisa Group tikinti şirkəti. Sponsor Dəniz Mebel Salonu. Salam əziz tamaşaçılar, hər birinizi xoş gördük, həyat tərzini, həmişəki tərzi izləyən daimi izləyicilər. Necəsiniz deyəcəyim hər gün olduğu kimi, düşünürəm yaxşısınız. Çünki ictimai televiziyadasınız, baxırsınız bizə və ən əsası odur ki, biz də gəldik həyat tərzinizə yeniliklər və gözəlliklər gətirməyə gəldik. Hər gün bu sözü deməkdən doymuram. Çünki mən elə gəlir ki, siz bizə baxarkən elə həyat tərzinizə mütləq bir yenilik qəbul edirsiniz. Çünki biz gəldik, ictimai televiziyaya baxırsınız, nə yaxşı ki, varsınız. Və düşünürəm, bir fincan isti çay qoyacaqsınız qarşınıza və bizə baxacaqsınız. Çünki bugün də həmişə olduğu kimi çox maraqlı qonaqlarımız var, mövzularımız var. Xüsusilə bugün biraz qadınlardan danışmaq istədim. Mövzunu xatırladım sizə, daha sonra mütləq sualları da deyəcəyəm və qonaqları da təqdim edəcəyəm. Amma bilirsinizmi, mövzu belədir. Qadını xoşbəxt edən nədir sizcə? Qadını xoşbəxt edən sizcə nədir? 404-1165 nömrələrinə telefon açın, bizimlə həm söhbət olaq. Qonaqları söz verdiyim kimi təqdim edəcəm. Bilirsiniz ki, dünən fəxri adlar verilib və bu fəxri adlara layiq görünənlərdən bəziləri bugün bizim qonaqlarımızdır. Onlar bizim dostlarımızdır, onlar ictimai televiziyanın dostlarıdır, onlar mənim şəxsi dostlarımdır. İstədim ki, onları təbrik eləyək. Niyə də yox, elə bax bu məqamda həyat tərzi verilişinə sizin üçün, bizim üçün, gözəl nəğmələri ilə Respublikanın əməkdar artisti Könül xanım Kərimova və Cabbar Musayev buyurur. Buyurun, mahnıyla. Demiştin gelerem ya, düşe zaman karanlık, kuşlar öz yuvasına döndü, niye gelmedin? Özümden kabul gelip hasretim lampalar ziyan saçır.
kuşlayım bu mehriban gecenin. Gel kalbimin taqati, gel gözümün ışığı. Gel kuşa sevileyim, uçurak ben gecenin. Gel ki gülse gelmesin, sevindir bu aşkı. Respublikanın əməkdar artisti Könül xanım Kərimova, xoş gəlmisiniz. Cəbbar Musayev, xoş gəlmisiniz verilişimizə. Və elə nə qədər buradasınız, mən daha bir xalq artistini təqdim edəcəm. Dünən Fəxri Adalıb, o bizim səhnəmizin kraliçasıdır, səhnəmizin gözəlidir. Bəli, Respublikanın xalq artisti, Gənc Tamaşaçılar Teatrının aktrisası, gözəllər gözəli Naibə xanım, Allah verdi. Naibə xanım, xoş gəlmisiniz. Sağ olun, xoş gəlmisiniz. Biz ürəkdən təbrik edirəm, çox mənim əziz dostlarım. Və bu çiçəkləri də sizə təqdim eləmək istəyirəm. Gürur duyuram sizlə, fəxr edirəm sizlə. Nə yaxşı ki varsınız və nə yaxşı ki... Cəbbar müəllim, mən kömək edərsiniz də bu çiçəkləri təqdim eləməyə. Aha, bax, biri Könül xanımındır, biri də Naibə xanımındır. Çox sağ olun, Naibə xanım. Aha, bax, bu çiçəklər də sizin üçün. Bax, çiçəyim göndərdi sizə. Nə gözəl, çünki biz sizinlə fəxr edirik. Nə yaxşı ki, sizin kimi, səhnəmizdə sizin kimi xanımlar var. Və Cəbbar müəllim, biz də nə yaxşı ki varıq da. Yaxşı ki siz də varıq. Yaxşı ki biz də varıq. Keçin, əyləşin. Bir daha xoş gəlmisiniz. Çox sağ olun. Qoyun yanınıza, ya bura, hara öyrəniniz. Yox, yanımda olsun ki, gəlin. Belə, necəsiniz? Yaxşısınız da hər halda. Çox sağ olun. Uşaq necəsiniz? Əslində, çox yaxşısınız. Çox yaxşıyıq, çox xoşbəxtik. Xoşbəxt. Yəni, siz də bizim illərin aparıcısınız. Yəni, biz sizi... Çox sağ olun. Mən sizi lab... O, lap gənc qızıydı. 95-ci ildə. Yadınızdadır da. Ondan da qabaq Naxçıvanda. Ondan da qabaq Naxçıvanda. Bəli, bəli. Yadındasınız, maşallah. Siz illər gedir, amma dəyişmirsiniz. Yenə elə gözəlsiniz. Dəyişməyək, belə də qalar. Eləsiniz. Heç xarakterimiz də dəyişməsiniz. Xarakterimiz də dəyişməsiniz. Özünüz də dəyişməyək. Təbii, insan, nə bilim, xoşbəxtdik də, Könül xanım da yəni ki. Baxın, bugün xoşbəxt olur. Qadını xoşbəxt edən nədir? Bir çoxları bəlkə də başqa cür cavab verəcək, amma bu iki xanım əslində həm ailə xanımıdırlar, həm evdar xanımdırlar, həm iş xanımıdırlar. Söhbətimiz çox maraqlı olacaqdır. Həm də bunları xoşbəxt edən, son günlərdə xoşbəxt edən bir hadisələr də var ki, inanın, bəzən xanımlar elə o hadisələrdən də xoşbəxt olurlar. 404-1165 nömrələrinə telefon açın. Həm söhbət olaq. Nə sözünüz var bizə? Qadın nə zaman xoşbəxt olur? Bir qadını xoşbəxt eləmək üçün nə lazımdır bizə? Bax belə. Könül xanım, bu başqa bir histi. Mən hələ şoktan ayrılmamışam. Mənim kimi. İnan, bayaq elə verilişdən öncə söhbət edirik. Mən Naibə xanımla söhbət edirəm.
çok gayri-adi bir hislerdi, inanılmaz derecede. Bilirsiniz, güzel nedir? O illerle həsrətin çekirsen, gözlüyorsan, ne bileyim, günler geçir, aylar geçir, iller geçir. Onu gözlemediğin bir anda, o haberi eşitende o kadar güzellik, o hisler dilinle demeye gelmiyor. Deməli, Könül xanıma zəng tutmuşam. Öz aləmimdə hamıda qabaq mən yığmışdım da. Yığmışam, görüm ki, yuxulu və ağlayır. Artıq bildim ki, deyirəm ki, xəbərim var. O yaxşı ağlayır, mən qışqırırdım. Nuşa zəng eləmişdi. Düz deyirlər, görəsən mənə deyir, düz deyirlər. O düzdür, mən deyir, yatmışdım, xəbərim yoxdur. Düz xəbərdir, birdən yalan olar, mənə nə deyir. Yəni, zarafat eləyərlər birdən məndən. Yəni, Könül xanımın bu hislərini, Aybı xanım, sizi tapa bilmədim. Sizin bir ev nömrəniz var məndə və salam. O evə də nə qədər yığdım. Mən sizə deyim də, mən də elə evdə idim, tamaşaya hazırlaşırdım. Elə evdə də bəzi işlərim vardı orada. Bir də gördüm, biriniz də heç nastıran, sözünüzü belə kefim də yox idi. Əhval ruhiyyəm yox idi. Özümü yaxşı hiss eləmirdim neçə zamandır. Bir də gördüm, Naxçıvanın xalq artisti, bizim gözəl sənətkarımız Həsən bəy zəng elədi. Həsən bəy buradan salamlayırıq. Salamlayırıq, bizi salamlayırıq. Yəni, mən bilirsiniz də ilk səhnə addımları məhz Naxçıvan teatrında oldu. Hə, zəng elədi, necəsən, belə, elə, dedim, çox yaxşıyam, sağ ol, belə, mənə dedi ki, bə səni təbrik edirəm, mən elə bildim ki, prezident mükafatı münasibəti ilə məni təbrik edir. Bu aralar bir neçə fəxri ad olduğuna görə, hə, elə bildim, ona görə təbrik edir, bir də ad günümü idi, fikirləşdim ki, yəqin ad günümə görə, yubileymə görə. Zəngvur dedi ki, yox, sən artıq daha xalq artisti, sən də gec götürərsən telefonu. Elə bildim, mənə zarafat edir sözün açığı, dedim... Ay Həsən, Allah ağzına nə işitsin, amma mənlə belə zarafat eləmir, çünki təzikim var. Təzikim qalq. Dedim, təzikim var. Dedi, yox, dedi, valla nə danışırsan, sənin adın çıxıb. Eləyəndə telefonu qoydum yerə. Telefonu qoydum yerə, elə bildim, mənlə zarafat eləmir. Mənim də həqiqətən, biraz özümü yaxşı eləmirdim, təzikim yüksək idi. Telefonu da qoymuşam, o bir sevə, yataq otağına, ki, yıxsın da. Sonra nəsə, getdim, elə bil, mənə verilər, get telefonu götür. Getdim, telefonu belə götürəndə gördüm, bizim teatrımızın direktoru, Respublikanın əməkdar artisti, bizim sevimlimiz, çox diqqətli bir insandır. Mübariz müəllim mənə zəng vurur. Salamlayırıq buradan, Mübariz müəllimi çox istəyir. Mübariz müəllimi, onu təbrik edirəm. Mübariz müəllimi zəngin görəndə artıq dedik ki... Mən Mübariz müəllim sözüm bir dəqiqə özür istəyirəm. Mübariz müəllim də ad alıb. İndi ad alıb, yoxsa? Yox, çoxdan alıb Mübariz müəllim. İnşallah, düşərli olsun sizin dediyinizdə. Gördüm Mübariz müəllim, dedim, yəqin indi o çox diqqətçili insandı. Dedim, yəqin Mübariz müəllim mənə zəng eləyir ki, mənim adımı, yox, 28 mayada mənim ad günümdə, həm də yubiləyimdə, yəqin ona hazırlıq eləyirlər, yəni ona görə zəng vurur. Yenə də götürdüm, amma ürəyimdə qalıb o hissdə belə. Həsənin dediyi. Həsənin dediyi qal. Götürdüm, zəng elədim, dedim, Mübariz müəllim, salam, zəng eləmişsin, özür istəyirəm, eşitməmişəm. Dedi, hə, ay qız, haradasan, bəs mən səhərdən sənə zəng vururam. Dedi, birinci, sənin belə ad günü mübarək olsun, böyük qız olasan, dedim, çox sağ olun, Mübariz müəllim. İkincisi də sənin xalq artisti adı almaqla bu yüksək adı təbrik edirəm deyəndə. Artıq inandız. İnandım, yox, qışqırıram, bilirsiniz necə telefonda. Qanınızda qalxdı. Təsəvvür eləyin ki, mənim qan təzigim, demək olar ki, dərmanda içmişdim, 170-də durur. Təsəvvür eləyin, telefon əlimdə əsli başlarım qışqırma, almada gəlmir ki, mən qışqıraram, beynim qan sızar da. Mən indi fikirləşirəm ki, hərdən insan sevincdən də ölə bilərmiş də. İndi gördüm Mübariz müəllim, dedi, ay, sakit ol, sonra danışa bilmirəm, indi həyəcanlıyam. Sonra zəng vuraram sənə. İnansız oturmuşam divanda, əllərim bap-bap, belə-belə eləyir, ürəyim çırpınır quş kimi. Başqa bir hissdir. Bu, çox gözəl bir hissdir, mən ona görə... Xoşbəxt olduzmu həmin dəqiqə? Mən o zamana qədər özümü, bəlkə də xoşbəxtlik bir siz andı da düz deyirlər. Nə bilim, mən inanmadım, mən axşam da Leyli Məcnun oynayırdım orada. Necə səhnəyə çıxdım, necə oynadım. Ondan sonra da mənim yubileyimi keçirdilər. Yəni, gül dəstələr, tortlar. Həmin gün sizin üçün böyük bir, gözəl bir gün oldu. Mən bu il dünyanın ən xoşbəxt insanıyam. Ən xoşbəxtiyəm. Ona görə, bilirsiniz, neçə zamanlarda özümü çox pis eləyirdim. Elə bil, bütün o xəstəliklərim, hər şeyim. Mən hər gün dərman içirəm qan təzyiqinə görə. Hər gün içirdim. İndi mən
Bugün içməmişsin? İçməmişəm. Amma yoxlatdım, gəldim, gördüm ki 120 hashtag. Normaldır. Verin Nayibə xanım, kəşdə təcili göz qalxanda belə şad xəbərlərdən. Elə yazıblar, sosial şəbəkədə yazıblar. Mən buna görə cənab prezidentimizə öz təşəkkürümü bildirirəm. Çox sağ olun cənab prezident ki, biz sənətkarları bax belə dəyərləndirirsiniz. Bizim nazirimizə, Əbil Fəz müəllimə öz təşəkkürümü bildirirəm. Bizim teatrımızın direktoru Mübariz müəllimə öz təşəkkürümü bildirirəm. Ümumiyyətlə və xalqımıza təşəkkürümü bildirirəm və sizlərə. Çox sağ olun. Könül xanım, sizinlə bir az sonra danışacaq. Mən laf başdan danışacaq. Laf başdan. Könül xanım, mən danışıram. Könül xanımın gözləri yaşarı. Könül xanım, bu başqa bir hissləri idi. Onunla danışdığım anda dedim ki, mən də eyni sözü dedim ki, eyb yox, özvə gəl. Sakitdə sonra danışarıq. Özvə gəl, sonra danışarıq. Çünki mən gördüm ki, o doğrudan da o sevincdən adamın ürəyi partlaya bilər. İnanın, bax, elə bir hissidir. Mən sizə deyim ki, sevincdən insan ölə bilər. Sən deyir, mənə deyir, bilirsən. Yəni, bax, çünki sənətkarı dəyər veriləndə o yaşayır. Biz ruh insanlarıyıq. Biz biraz göylərlə yaşayırıq. Bəzən bizə deyirlər ki, bunlar divanədirlər. Yəni, qəribə insandırlar bunlar. Qeyri-adi insanlardır. Ulu öndərimiz həmişə deyirdi ki, sənət adamları qeyri-adi insanlardır. Onlara zamanında dəyər vermək lazımdır. Həqiqətən bu belədir. Doğrudan da əgər sənətkara həqiqətən sözün əsl mənasında sənətkara, yəni ömrünü, gününü, həyatını bu sənətə həsr eləyən, vətənə həsr eləyən, biz də öz bacardığımız kimi yəni insanlara xidmət eləyirik. Belə, reklamlar bitdi. Mən sizə qısaca sponsorlardan danışacağım. Baş sponsorumuz Melisa Qrupdur. Dostlar, bilirsiniz ki, Ramazan ayı boyunca Melisa Qrupun kampaniyaları var ki, bu kampaniyalara siz də qoşula bilərsiniz. Dərhal keçmək istəyirəm əsas məsələyə, çünki mən qeyd eləmək istəyirəm buradan. Xüsusilə F1 binası Melisa Parkda artıq tikiltiyə start verdi. F1 binasında ev ala bilərsiniz, dostlar. Bilirsiniz ki, 9 ay bundan öncə, 2017-ci ildə təxminən, avqust ayında Melisa Parkın hələ o zaman tikilməkdə olan Y1 binasında 25 min manata mənzil kampaniyası var idi. Yəqin xatırlayırsınız təbii ki və inanın bu kampaniya ilə təqdim edilən mənzillərin hal-hazır ki, satış qiyməti 9 ay sonra çox qısa bir müddətdə artıq 36.500 manata qalxıb və 9 ay bundan öncə ev alsaydınız Y1 binasında 25.000 manata, indi 9 aydan sonra olacaqda 36.500 manat. Və dostlar, pulunuzun dəyər qazanması və investisiya yatırımı üçün bundan gözəl fürsət ola bilməzdir. Çünki bu 25.000 manatın 9 ayda illik 61% dəyər qazanması deməkdir. Yəni, mövcud bank faizlərindən təxminən 6 dəfə çox. Bəli, əgər bu faktı dəqiqləşdirmək istəyirsinizsə, Melisa Parkın, Melisa Qrupun satış mərkəzinə də yaxınlaşa bilərsiniz və ya müxtəlif saytlarda, yəni başqa bir evlərlə də müqayisə edə bilərsiniz. Mən isə mənzillərin bu qədər sürətli dəyər qazanmasında bir neçə səbəb sizə çatdıracağım. Bu səbəblərdən biri də o zaman tikilməkdə olan binanın artıq tam olaraq hazır olması ilə əlaqədardır və inanın, 9 ay sonra bir binanın hazır olması o deməkdir ki, Melisa Park yaşayış kompleksində tikinti dayanmadan sürətli şəkildə həyata keçirilir. Və bu fürsəti qaçırdığınız üçün çoxlarınız indi deyirsiniz ki, ay layihəyə gərək sözünə baxardı, o vaxt gedib ev alardıq, 25 min manat alardıq ki, 9 aydan sonra 36.500 olsun. Hə? Bəli, təəssüflənməyin. Mən sizə bu Ramazan ayı boyunca F1 binasının tikintisinə start vermişik deyəcəm və bu ay ərzində siz F1 binasından ev alsanız 25 min manat alacaqsınız. Y1 binası artıq təhvil verilib, F1 binası tikintiyə başlayıb və tikintiyə başlayıb deyə siz 25 min manata bir daha nəzərinizə çatdırıram ki, ev alma imkanınız var və bu şansı qazanırsınız. Ulduz 39-39-05-240-39-39 nömrələrinə telefon açın, ətraflı məlumat bilin və əgər pulunuzun sürətli şəkildə dəyər qazanmasını istəyirsinizsə, Melisa Parkın bu fürsətindən yararlanın. Melisa Parkda sizin üçün deyirəm, 1280 sakin yaşayır. Bilirsiniz ki, bir çox kampaniyalar keçirdik və oradan bir çox insanlar da ev aldı. 5 mərtəbəli avto dayanacağı var, gözəl panoramı var, böyük bir şəhərcik sayılır. Çünki isti, soyuq su, qazı, açarlar təqdim olunur, kupçə, texniki pasport bizə nə lazımdır? Rahat yaşamaq lazımdır və bu şəhərcikdə artıq hipermarketlər, spa mərkəzləri, hər şey var. Yəni, siz F1 binasından ev almaq istəyirsinizsə,
bu dəqiqə müraciət edin. 25 min manat ödəyəcəksiniz. 9 aydan sonra 36.500 manata qədər bu qiymətlər qalxacaqdır. Və siz istədiyiniz vaxt həm o evdə yaşaya bilərsiniz, həm də evi, yəni satışa verə bilərsiniz, üstündə pul qazanacaqsınız. Bax, budur söhbət. Və ümumiyyətlə, Ulduz 39-39-da müraciət eləsəniz, ətraflı, daha ətraflı məlumatlar biləcəksiniz, dostlar. Həsən Bəy Zərdabi 92A ünvanında yerləşir bizim baş ofisimiz. Melisa Park, Melisa Azadlıq və Melisa Residens kimi binalarımız var. Melisa Azadlıq da artıq tikintiyə başlayıbdır və ən əsasıdır ki, siz ev almaq istəyin və bu yay fəslində, artıq bu 3 ay ərzində özünüzə gözəl bir şərait yaradın, mütləq müraciət edin. Təşəkkürlər Melisa Qrupun rəhbərliyinə ki, bu fürsəti bizim İctimai Televiziyadan sizin evlərinizə çatdırır. Təşəkkürlər bizim baş sponsorumuza. Belə, aha, Gülsüm xanım, salam əleyküm. Əleyküm əsəlam, əleyküm əsəlam. Necəsiz? Çox sağ olun, qızım, yaxşıyam. Elə sevinirəm, elə sevinirəm. Könülə görə sevinirsiniz, yəqin. Çox sevinirəm. Könül məni yaddan çıxarıb, yadda salmayıb. Könül məni çoxdan unudub. Ay, könül, sənə qurban olaram. Yadında da hansı baxçaya gəlirdin sən? Baxça müəlliməsidir Könül xanımın. Gülsüm müəllimə. Gülsüm, yox, baxda. Gülsüm müəllimədir. Can, sizə qurban, ay Gülsüm müəllimə. Qızım, necəsən, nəfəsən, mənim sevirəm. Çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun, balalarımın xoşbaxt olsun. Sağ olun, çox sağ olun. Kifayətə də çoxlu salam deyərsən məndən, Gülsüm müəllimədir. Anamı deyirəm. Gülsüm müəllimə. Çox təşəkkür edirəm. Sən bir qəşən qız edin. Çoxlu böyük yoğun saçlarım var idi, ancaq çox utancaq idi, həddindən artıq utancaq qız idi. Oxutmaq mümkün dördü oldu. Gülsüm müəllimə. Bayramlarda, tədbirlərdə oxudurduq, ay könül oxu, utanırdı, həddindən artıq utancaq qız idi. Ay Gülsüm müəllimə. Hayca. Sevindinizmi? Çox sağ olun. Çox sevindim, könül, çox sevindim, çox sevindim. Həddindən artıq təbrik edirəm qızım, Allah xoşbaxt edəsin. Çox sağ olun, çox sağ olun. Anım kifayət xanımədə ömür versin. Çox təşəkkür edirəm. Təşəkkür edirik zənginizə görə. Amma bir suala cavab istəyirəm. Qadını nə xoşbəxt edə bilər? Qadını dünyada ən xoşbəxt edən onun evladlarıdır. Evladlarının yaxşılığıdır, evladlarının xoş günüdür, evladlarının sağlamlığıdır, ailəsidir. Ondan böyük xoşbəxtlik nə ola bilər? Çox sağ olun, təşəkkür edirəm. Zənginizə görə təşəkkür edirəm. Təşəkkür edirəm, Lamiya xanım. Mən xatırlamıram, amma Gülsüm xanım, çox şad oldum, hətta kövrəldim. Vallahi elə bildim ki, elə ana əvəzi bildim, elə bildim, elə anam zəng eləyib. Çox sağ olun, çox düzgün vurğulayır. Yəni, belə deyim ki, məni məcburən oxudublar, hə, oxudublar. Amma belə xatırlamıram, bəlkə də həyatda görsəm, o görünüşlə bəlkə xatırlayam. Baxçıya gedirik 5 yaşında, 6 yaşında, 4 yaşında, ona görə orada ola bilər ki, kimlərsə xatırlamayın. Bəzən yadıma gəlir ki, çox vaxt anama deyərdilər ki, sən qızın güclə oxutmuruq, oxudanda da dayanmır. Səsi, küyü, aləm götürür. Belə bir şeylə xatırlayıram orada. Könül xanım, nə hisslərdir bu? Gözəl hisslərdir əslində, bilirəm, başa düşürəm. Çox gözəl hisslərdir. Tam başqa bir xoşbəxtlikdir. Tam başqa bir xoşbəxtlikdir. Yəni, bəlkə mən həyatımda bu qədər duyğulanmamışdım. İnanın ki, mən bir sutka səhərdən bəlkə axşama qədər, bəlkə də Nabə xanım çox gözəl qeyd elədi ki, o dəhşətli dərəcədə o sevincdən insanın rəyə partlaya bilər. Bəlkə məni saxlayan bütün günü o ağlamaq oldu ki, mən hər yeni zəng gələndə deyirdim, bəlkə yalandı. Mən hətta o ilk olan hadisəni danışım sizə, dəhşətli dərəcədə özümü pis edirdim. Çox qəribə və eyni hisslər keçdim ki, başım elə dəhşət ağrıyırdı, yəni hətta gün orta üçün yaşına kimi. Mən qonşuya qaçdım, qonşunun üstünə. İnanırsınız qonşuya qaçdım. Mikrofon, var mikrofon sizdə. Ad almaqdan əvvəl deyəsən bir xəstəlik gəlir adama. Yox, yox, mən qonşuya qaçdım, qapını açdım, gördüm pis edirəm özümü də. Pis deyildi, mən qorxdum ki, yəni, bilirsiniz necədir? Bir də sevincdən nəsə olar ki, tək olmuyor. Yəni, mən neçə illərdir, deyim ki, mən sevinç hissini yaşamamışam. Həqiqətən yaşamamışam. Nəyə baxam, kövrəldi bu dəqiqə, mən də kövrələcəm. Yox, həqiqətən həyatımda yaşamamışam, bəlkə də neçə illərdir, mən sevinç nə olur, mənim üzüm gülmürdü, yəni, mən... Gülmürdüm, o sevinç hissini mən yaşamamışam həyatımda.
Ola bilər, hansı anlar olub, sonra keçib, gedib. Yəni, bu sevinçisi, bu xoşbəxtli. Çünki mən sənətimi o qədər sevirəm. Mən yəni, bu sənətə uşaqlıqdan, dünyaya göz açanda hələ, o deyir, həkim mənə deyir, məni görəndə anama demişdi ki, bu qızın gözlərinə bax, deyir, gözləri pışıldayır, deyir. Bu deyir, artist olacaq. Dünya gələndə onu deyib ki, gözü qapağı yumlu olur axı, deyir, belə deyir, tutmuşdular, deyir. Ağlayırsan, deyir, sonra götürdülər, deyir, belə gözünün qapağının altından, deyir, gözlərin, deyir, belə-belə eləyirdə, deyir. Yəni, sonra həyat, yaşadığım həyat, yəni, bunların hamısı, mən həyatımda belə sevincin nə olduğunu bilməmişdim, yəni, hiss eləməmişdim, bunu mənə yaşatdılar. İndi ölsəm də, o deyir, yəni, həqiqətən deyirəm, yəni, necə istədim, bəlkə də indi fikirləşəcəklər ki, ha, belə ilə, amma yox, doğrudan da həqiqətən, o insanın sənətinə dəyər verəndə, xüsusilə biz aktyorlarda, özünüz bilirsiniz, damısın, yəni, o dəyər verəndə, fikirləşsən ki, doğrudan da sənin illərlə çəkiyin o əziyyət heçə getmədi. Yəni, həyatda nəyisə qazana bilməzsən də bu həyatda. Amma heç olmasa, bir tərəfdə nəyisə qazana bildin, nəyisə bəhrəsini gördün. Bəsiz o ağacı belləyirsən, sulluyursan, günlərdən, illərlə gözləyirsən ki, onun bir dənə meyvəsini yiyəsən. Onu yiyəndə artıq həşə çox güzəl. Bu məqamda mütləq nostalji hislərə, mahnılara gedəcəyik. Verilişə gələndə Lami xanım mənə deyib ki, qadağa qoyub ki, yeni mahnılar oxuma. Yeni olmaz, nostalji. Çünki siz o mahnılarla tanınmısınız. Bəli, mən də davam eləsəm, yenə də mən də duyğulanacam. Qoy, mahnı oxuyaq. Məncə, nostalji bir mahnılardan hansını səsini eşitsəm, ifa eləyəcəm. Thank you.
təşəkkür edirəm. Mən təşəkkür edirəm. Bir çoxlarının ürəyincə oldu bu nəzmə. Bu mahnını mənə oxutdurduğun üçün çox təşəkkür edirəm. Bəli, bəli. Hikmət Aslanovunu deyil mi? Bəli, Hikmət Aslanovunu. Hikməti buradan salamlayıq. Sözləri də Zemfira xanım. Gözəl ürəyi var. Sözləri də Zemfira xanım. Yenə kimə deyirdiniz gəl mənə? Doğrudan halaldır Könül xanım. Kimə deyirdiniz gəl? Nə gözəl. Çox, çox. Mən Könül xanımın. Bu mahnılar sevdirib Könülü. Və bir klip də var idi. Ağ maşınla gəlir. Bax, bu yadımdadır. Yəni o Göygöldə çəkilmişdi. Cəbbar müəllim, bir şikayət eləyəcəm. Deməli, Könül xanıma zəng eləmişəm ki, təbrik eləyirəm. Könül bilir də, yəni o mənim üçün bacılandı artıqdır. Mən onu o qədər çox istəyirəm. Biz elə dostuq ki, mən onun üstündə ola bilər ki, dalaşımda o savaşa girim. Yəni o biz elə dostlardanıq. Mənim üzərimdə çox zəhmət var. Və Könül də mənə görə. Yəni biz bir-birimizə görə bir çox çətinliklərə hazırıq. Belə deyim. Yığmışam, təbrik eləyirəm. Və o bilirəm də indi vəziyyətini sakitcə deyirəm. Bilirəm axı ki birdən bilir. Hə, onda yəqin mənim dostlarım bilmir ha. Cəbbar zəhv vurmayıb heç. Yəqin xəbərləri yoxdur. Ona inanmıram ki, mənim bu dostlarım harada yatıb. Heç kim, nə dostlar, hətta ailədə. Ailədə heç kim səsi çıxmır. Bacım, qardaş, yəni bir nəfər müzəni bunları eşitməyib. Deyirəm, ona görə kim zəhv vurub, deyirəm, yox, yalandı bəlkə. Ay, Cəbbar müəllim, haradaydınız? Niyə təbii? Bizdə həyat, ümumiyyətlə, telefonla gün ortadan sonra başlayır axı. Aha. Ona görə də gün ortaya qədər bu səhər duranlar, oyananlar var. Onlar birinci bu xəbəri tuturlar, xəbəri eşidirlər. Və ondan sonra başlayırlar dostlara zəng eləməyə. Bizdə də ki, istər Könül xanım da, istər mən də. Yəni bizdə telefon saat 12-dən birdən sonra açılır. Bir də gördüm nazirlikdən zəng eləyiblər mənə ki, Könül xanımın atasının adı nədir? Dedim ki, 100 dəfə demişəm sizə. Nərminə xanım, sağ olsun, təşəkkür edirəm. Nərminə xanım zəng eləyib ki, bəs Könül xanımın atasının adı. Nərminə xanımı buradan salamlayırıq. Deyir ki, deyirəm ki, bəs qəmbər. Deyir, bəs xəbəriz yoxdur. Deyirəm, xeyri olsun belə soruşmaqda. Deyir, bir xəbəriz yoxdur. Deyirəm, yox. Deyir, bəs Könül xanıma əməkdar artist adı verilib də. Onu sonra yığıram, düşə bilmirəm. O vaxt düzək Könül xanım gövrəlmişdir. Həmin gün doğrudan o qədər zənglər, o qədər mesajlar, sosial şəbəkələrdə təbriklər, həqiqətən, nə bilim, inanırsınız. Gözəl hisslər. Gözəl hisslər. Allah hamıya qismət eləsin. Allah bütün layiq olanları sizə də qismət eləsin. Siz o sevinci yaşayın. İnşallah, yaşayın. Gözəl bir sevincdir doğrudan da, həqiqətən. Amma mən sizə bir söz deyim. İnsanın kədərli anında, o deyir, dar gün deyirik də biz, yəni, loru dildə desək, çox insanlar yanında ola bilir. Sevinç, mən həmiş onu deyirəm. Mən həmiş onu deyirəm. Və o, bilirsiniz necədir, insan bəlkə də özünün öz kədəri olur. Gəlir öz kədərini sənin kədərinə qoşalaşdırır və başlayır onun bölüşdürür. Amma insanın sevincinə şərik olmaq, bunu hər kəs bacarmır. Bilirsiniz necədir, insan yalandan o sevinci üzündə maskanı taxıb göstərə bilər. Amma gözlər insanı aldatmır. O gözlər gülmür. O kədər insanın gözündən bilinir, düzdür. Gözləri heç o aldatmaq mümkün deyil. Yəni, mən başa düşürüz, doğrudan da bu sevinci bölüşən insanla, insan, mən bugündən sonra düşündüm ki, sən demə, təkcə insanları dar gündə yox, sevincli günlər də tanımaq olur. Və mən tanıdım. Bilirsiniz, çox gözəl oldu bu. Elə insanlar zənglər vurdular ki, mən şokda idim ki, deməli, mənlə bərabər eyni anda bu hissləri hər kəs yaşayırmış. Yəni, kimlər çox düzgün dediniz, belə günlərdə daha doğrusunu tanıyırsan, dostları daha yaxşı tanımaq olur. Elə insanlar mən heç ağla gəlmək. Heç tanımadığım insanlar. Elə insanlar mənə zəvur ki, Allaha şükür, çox şükür, bəlkə mənlə kövrələnlər. Deyirəm, deməli, görün, nə qədər insan mənimlə imiş, mən xəbərim olmayıb ki. Yəni, onlar mənlə birlikdə bu xəbəri gözləyirmişlər. Yəni, çox maraqlı bir şeydir. Mən gördüm ki, telefon dayanmıyor, xodunu almışam. Amma görəm, elə səs salır. Öz-özümə deyinirəm ki, yoxulu, yoxulu. Deyirəm ki, bunlara nə olub, bunlara səhər. Gün ortada, elə biləm səhərdir. Deyirəm, bu səhər, bunlara nə olub, elə dayanmırlar, ardı arası. Baxıram ki, telefon dayanmır, pauza vermir. Axırı yoxulu, yoxulu, belə-belə telefonu götürürəm. Baxdım ki, qırmızı nəqqətlər, zənglər. Və yenə də belə qorxumdan ağlıma gətirmək istəmirəm ki, yenə zəhnim alladar, mən pis olaram. Dedim, xeyir olsun təkib. Baxdım, belə-belə gördüm,
ən birinci Müşahibə xanım yığıb. Əlif gəldi. O vecdə hazırdır da, maşallah bu şeylərə. Belə dedim, yəqin mənə küsür deməz Müşahibə. İnanın, dəhşət dedim ki, inanmıram, ya dedim, yağ olsun, bəlkə elə olsa da adamın ağlı pis şey gəlir. Dedim, inanmıram ki, Nüşabə mənə pis söz deyə. Qoy Nüşabədən elə başlayayım, birinci o yığıb məni. Yığdım, necə, Nüşabə xanım necə qışqırır, səni mən təbrik edirəm. O qışqırır, mən ağlayıram. O qışqırır, deyirəm ki, Nüşabə, mən başa düşsəm, mən birdən yanlış olar, mən ona tab gətirə bilmərəm. Bilirsiniz, sənət adamları, bəziləri, mən sizə deyim, çox həssas olurlar həddindən artıq. Çox həssas olurlar. Unsunaram, mən inanaram buna. Sonra yanlış olar. Onu iki qat çəkə bilmərəm mən. Yəni, o təkrarım. Deyir, yox, o da savuşdu. Deyir ki, atanın adı nədir? Allah bütün dünyadan köçənlərə rəhmət eləsin. Dedim ki, atamın adı Qəmbər. Dedim, əşi, hə də, hə, sənsən. Yox, oğlum, deyirəm, atamın adı Qəmbər döyür. Bacı, adamısan, mən əməkdar əksiz. Orada deyir, Kərimova familiyasında bir yenə var idi, Nara xan, bilmirəm. Ona görə soruşurmuşlar, dedim ki, belə. Nəysə, ardıcıl sağ olsunlar, gördüm ki, Nəzakət xanım Teymurova, Gülistan xanım Əliyeva, Məlikə Əsədova, Mətanət xanım, hər iki Mətanətlər, Əsədova, İskəndərli. Arda arası gəldi. Dün sənətçilərimizə təşəkkür edirəm. Hamı bir-birinin bu uğuruna sevinir. Biz də bax belədir. Hətta mənim çox əziz, çox istəkli müəllimim, Arif müəllim. Çox sevindim zənginizə, çox hədsiz dərəcədə. Arif müəllim, Arif müəllim, mən 9 ildir və mən onun tələbəsi olmuşam və bilirdim ki, o da çox narahatdır. Həmişə hər görüşəndə belə başım buluyurdu ki, yax, bu olmalıdır, yaxşı olacaq, darıxma. Yəni ki, mən zəng vurmaq istəyirdim, yəni o mənə götürüb zəng vurdu. Çox təsirləndim, çox Allah sizi var eləsin, Allah sizi qorusun, darıxma eləsin, çox sağ olun. Yəni zənglər çox olur, amma sizin zənginizin dəyəri mənim üçün çox böyükdür, çox sağ olun, var olun. Düşmez.
Güzel maraqlı söhbətlər gedir, inanın ki, deməli, çox gözəl nəğmədir. Mən buradan Hikmət Aslanova təşəkkür eləmək istəyirəm. Cabbar Musayev başda olmaqla bizim dostlarımızdır. Hikmət, neçənci ilin mahnısıdır bu? Bəxtiyar Vahabzadənin sözləridir. Bəli, Bəxtiyar Vahabzadənin böyük şairimiz, unudulmaz şairimiz, Bəxtiyar Vahabzadənin sözlərinin və bir poemadan götürülmüş sözlərdir. Yəni, bu mahnının tarixçəsi uzundur. Hətta bunu o illərdə yazıb Hikmət tələbə olarkən institutda, yəni çox uzun illərə təsadüf edir, Namiqam. Yəni, mən bunu lentə aldırmışıq 98-ci ildə, amma ondan da bəlkə bir... 20 ildir. 20 ildir, bu il 20 illiydi mahnının. 98-də alınır, amma yazılışı daha illər öncə yazılıb bu, bəlkə də 25-dən çoxdur. Və mən təşəkkür edirəm, həqiqətən, bu iki mahnı bu günə qədər aktuallığını itirmir, hər kəs məndən soruşur və ən həsası demək istəyirəm ki, Hikmət Aslanov da İmişli rayonundandır. Təşəkkür edirik və mən bir balaca sponsorlar, reklamlara baxdıq, amma bir balaca sponsorlara yer ayıracam, diqqətiniz məndə olsun. Dostlar, sağlam təbəssümə sahib olmaq istəyənlər üçün tibb üzrə fəlsəfə doktora, həkim, stomatolog Çeşmə Hüseynova qəbulunu davam etdirir. Bəli, əgər Hollywood gülüşü ilə gülümək istəyirsinizsə, gözəl görünmək istəyirsinizsə, gülüş sizə yaraşır, xanımlar və canablar. Daima gülümsəyin. Çünki gülüş üzümüzə bir təbəssüm, üzümüzə bir gözəllik gətirir. Bunun üçün isə dişlərin çox böyük rolü var, amma dişlərimizin də müalicə olunması üçün, gözəl görünməsi üçün, ağarması üçün və daima sağlam olması üçün təbii ki, hərdən profilaktik olaraq da belə stomatoloqlara müraciət etməyimizin yeri var. Belə ki, əgər diş ətin müalicəsinə ehtiyacınız varsa, dişlərin ağarmasına ehtiyacınız varsa, onda tibb üzrə fəlsəfə doktoru, həkim stomatoloq Çeşmə Hüseynova. Siz, bax, Çeşmə xanıma müraciət edəcəksiniz. Ən son müasir avadanlıqlar və texnoloji yeniliklərlə peşəkar həkim Çeşmə Hüseynova implantologiya, terapevtik stomatologiya, ortopedik stomatologiya, diş əti müalicəsi, bütün estetik stomatoloji xidmətləri təklif edir sizə. Nömrələri görürsünüz. Telefon açın, danışın və ən əsası, Ramazan ayı boyunca müayinələr pulsuz olacaq. Təşəkkürlər buradan Çeşmə xanım Hüseynovaya. Bütün tamaşaçılarımıza, uşaqlardan, böyüklərdən hamıya pulsuz müayinə elan edirik buradan. Gedin, əgər hətta belə profilaktik olaraq dişlərinizi yoxlatmaq istəyirsinizsə, mütləq pulsuz müayinədən keçin. Diş sinirinin çıxarılması, plomb, diş əti müalicəsi, bütün növ qapaqlar, vinillar, metal keramika, zirkonium, zoom ağartma aparatı ilə dişləri ağartmaq, vektor aparatı ilə diş ətinin müalicəsi, bu qansız, ağrısız, iynəsizdir, yəni vektor aparatı ilə müalicə, implant və s. Əgər siz də
sağlam təbəssümə sahib olmaq istəyirsinizsə, Hollywood gülüşü ilə gülmək istəyirsinizsə, gülüş bizə yaraşır, əziz dostlar. Onda Çeşmə xanıma müraciət edin. Çeşmə Hüseynova pulsuz müayinələri davam etdirir. Təşəkkürlər Çeşmə xanım Hüseynovaya, tibb üzrə fəlsəfə doktoru, həkim stomatoloqumuza. Belə və təşəkkür edəcəm Dəniz Mebel Salonuna. Studiyamızı bəzəyən gözəl mebel dəsti Dəniz Mebel Salonundandır, bilirsiniz. Və əgər dostlar, siz də evinizi bəzəmək istəyirsinizsə, Melisa qrupdan bir ev aldınızsa, evlərinizi təmirdən bitdisə və dizayn eləmək istəyirsiniz, yeni təmirdən çıxan evləri dizayn eləmək istəyirsinizsə, onda Dəniz Mebel Salonuna yollanmağınız vacibdir. Çünki Dəniz Mebel Salonunda dizayn xidmətləri pulsuzdur. Sadəcə bir məsləhət, divar kağızınızın rəngini dəyirsiniz və daha sonra sizə gözəl mebellər təqdim edəcəklər. Babək Prospektdə, Zakir küçəsi 11-də, sağda solda Dəniz Mebel Salonu var. Gedin, baxın, görün. Xüsusilə qeyd eləmək istəyirəm, yumşaq dəstlər, yeni rəngdə, gözəl, rəngarəng yumşaq dəstlər daxil olub Dəniz Mebel Salonuna, sərgidən gəlib sərgilənir. Seçiminizi eləyin, uşaq otağı üçün qonaq otağı, yataq otağı, yeri gəlmişkən deyim ki, qonaq yataq yumşaq dəst alan hər bir kəsə bahalı hədiyələrimiz var, çünki bu CZ kampaniyasıdır, ən əsası. Gedin, tanış olun və evlərinizi Dəniz Mebel-ə bəzəyin. Necə ki, Könül xanım bəzi. Dəniz Mebel, bəli, mənə çox doğmadı. Elə demək istəyirəm ki, bu yaxın günlərdə yenidən təkrarən ora gedəcəm inşallah. Və mənim bütün evimdə nə qədər mebel var. Hamısı Dəniz Mebel. Və bağ mövsümüdür. Razıyam, yəni çox möhkəm. Keyfiyyət. Keyfiyyətdə söz yoxdur. Bağ mövsümüdür, bağ mebellərinizi dəyişmək istəyirsinizsə, yeni bağ alan insanlar varsa, mebel almaq istəyirsən, onda bağ mövsüm üçün çox gözəl mebel dəstləri var. Təşəkkürlər Dəniz Mebel. Almışım. Çox təşəkkürlər və yeri gəlmişkən elə instudiyaya da təşəkkür edim. Daha sonra sponsorlarına, reklamlarından bitdik. İnstudiyaya təşəkkür edirəm saç düzümünə görə, Nüşaba xanıma, vizaja görə, Günel xanıma. Səhər 9-dan gəlirlər, inanın xidmətimizdədirlər. Biz xanımları xoşbəxt eləmək üçün bundan gözəl nə ola bilər ki? Biz gözəl olmalıyıq. Ən azı xoşbəxtliyin bir qolu da bax budur. Nüşaba xanım və Günel xanım vizaj ustamız və saç ustamız. Təşəkkürlər Nigar dostum başda olmaqla. İnstudiya. Bütün xanımların seçimi. Belə, Könül xanım, görürsünüzmü? Mən hərdən deyəndə ki, oxuyun, keçmişə qayıdaq, o mahnıları oxuyun, sizi bu mahnılarla sevmişik. Cəbbar müəllim, yeni mahnılar olub deyə mən demirəm. Siz incimirsiniz də, bugün Hikmət müəllimdən biraz söhbətlər gedir və siz sevə-sevə buna... Hikmət müəllim, ən sevdiyim bəstəkardır, həm də ki, təşəkkür edirəm Lamiyyə xanım sizə. Azərbaycan televiziyasında çox az demək olar ki, belə verilişlər var ki, bəstəkarı və şairi adın çəkirlər. Mütləq, çox az belə verilişlər var. Bunların da hamısının səbəbkarı aparıcıdır. Çox sağ olun ki, siz musiqini sevdiyinizə görə və bəstəkara, şairə hürmətiniz olduğuna görə o bəstəkarın da şairində adın müğənniyə çəkdirirsiniz. Bu çox gözəldir. Müəllifə bundan gözəl nə var ki? Bax, görürsünüz, bir fəxri ad Allah cənab prezidentimizə can sağlıq versin. Mehriban xanıma can sağlıq versin. Yəni, bir fəxri ad bu qədər bu iki xanımı xoşbəxt edibdir. Yəni, bizim bir sağ ola ehtiyacımız olan insanlarıq. Yaradıcı insanlar belədir. Sağ ol, bizdən bəsəlir onu. Yəni, yaradıcı insanlar çox həssas olurlar. Həssas olurlar. Həddindən artıq. Yəni, mən əsl yaradıcı insanlardan danışıram. Əsl, həqiqətən, ömrünü, gününü, həyatını. Bilsiniz, sənət, ümumiyyətlə, kişiləri demirəm sənətdə olan kişilərdə. Çünki bizim qadınlarımız, Azərbaycan qadınları ümumiyyətlə, ailəyə çox önəm verəndilər. Öz həyat yoldaşlarına çox önəm verəndilər. Amma mən sizə bir söz deyim, ümumiyyətlə, sənət qadını olmaq, gəlin açıq danışaq, biraz bizim cəmiyyətdə çox çətindir. İndi biraz asanlaşıb. Amma dövrlər var idi da, Könül xanım bilir ki, yəni sənət adamı olmaq, yəni ailə qurmaq çox çətin idi o zamandan danışaq. İndi danışmayam, indi çox. Asan olub, özləri istəyir xanımları, bəzən bəylər deyir ki, yəni xanımların xoşbəxtliyindən danışırıq. Yəni, o zamanlar ailə qurmaq çox çətin idi. Yəni, sənət adamları demək olar ki, öz həyatlarını yaşamırlar. Elə bil, nə deyirlər? Çox çətinliklə.
tüf iğne üstünde otururdular ki ay bu belə oldu, ay elə oldu, ay aman. Yəni tanınmış insan olmaq, tanınmış qadın olmaq, ümumiyyətlə mən deyirəm ki, bu sənətə gəldiyiniz zaman həmişə düşünün ki, siz elə bil düşünməyin, onun parıltısı, o deyir cəhənnəm odunun parıltısı olur da. Amma düşünməyin ki, bu parıltılı bir həyatdır, xeyr. Bu parıltının arxasında çox əzablar, durur. Yəni siz bunları çəkməlisiniz, keçməlisiniz. Yəni sənət insanı olmaq asan deyil. Təsəvvür eləyin ki, siz hamının gözü önündəsiniz və hər kəs sizə baxır. Bütün gözlər sizə zillənir. Hər kəs sizin həyatınızla maraqlanır. İnsanlar var ki, öz o uzun buratino buyunlarını sənin həyatına yəni daxil edirlər. Ay sağ ol. Yəni də hər zaman yəni o çox çətin bir şeydir. Yəni bu sənət çox çətindir. Xüsusilə o yəni əgər sən dövlətin artıq dövlət sənətçisi deyirlər də türklər belə yəni adlara layiq görüləndə yəni artıq sən bu fəxri vətəndaşı olursan artıq bu titullardan sonra sən üzərinə çox böyük məsuliyyət götürürsən. Mən fikirləşirəm ki, əgər bu ad sizə dövlət bizə dövlət başçımız tərəfindən verilirsə, yəni biz mütləq bu adı fəxrlə qorumalıyıq. Fəxrlə qorumalıyıq. Yəni istəməməli ki, bu ada bir az da olsa, yəni bir tozlu külək keçsin yanından. Mən belə düşünürəm. Belə olmalıdır ki, həmişə, çünki çox yüksək fəxri adlardır bunlar. Xoşbəxtsiniz. Mən İndi hə. İki gündür çox xoşbəxtəm. İki gündür xoşbəxtsiniz. İki gündür çox xoşbəxtəm. Ailə həyatı davam eləyirmi? Bəli, bəli. Hər şey yaxşıdırmı? Normaldır, normaldır. Yoldaşınız, uşaq? Bəli, qızım universitet bitirir bu il. Maşallah. Bir sabah qaynan olacaqsınız. Oy, bax mən onda, bilirsiniz, mən xoşbəxt nə zaman olmuşam? Bir uşağım dünyaya gələndə, Allah saxlasın. Bir onun o qığılısını iyini hiss eləyəndə. Bir də fəxri adalanda. Bir yoldaşımla tanış olanda birinci gün. Tanış olanda o, yəni o Neçə il bundan öncə oldu? Eşqli, 2 il. 2 il bundan. 2 il, 3-cü ildir artıq. O eşqli günlər, o eşq, onu hiss eləmişəm. Bir də ki, bax, fəxri ad alandı, 27-ci mayda. Mayda xanım, bəs əməklər artist adı alanda heç xoşbəxt olmadınız. Ya onda da xoşbəxt deyirəm, amma bu ad tamam başqadır. Bu adın tam başqadır. Bəli, bu ad tamam başqadır. Bilirsiniz necə? Həm də məni nə xoşbəxt eləyir, bilirsiniz? O dəyərli olduğun zamanında alanda insanlar da sənə halallıq verir. Ay, sağ ol. Bax, küçədə, bayırda çıxmışdım və insanlar mənə deyirdi ki, halal xoşunuz olsun, ay Aybə xanım. Könül xanım da o sözü deyir. Sizə dəyərlidir bu. Sosial şəbəkələrdə yazdılar. Mənə yolda, məsəl üçün, belə mağazada saxlayırlar. Bu sözləri deyirlər. Elə adamlar var ki, deyir ki, biz elə bilirdik, siz elə xalq artistisiniz. Könül xanım, sosial şəbəkələrdə paylaşmışam şəkillərini. Axtayaz bu, bəyəm əməkdar döyüldü ki. O qədər adam belə yazıbdı. Yəni ki, deməli, çoxdan layiq. Siz nə yaxşı, eyb yox. O layiq siz sözünü insanlar. Xalq sizə halal etməlidir və dövlət başçımızla sağ olsun yenə deyirəm. Allah ona ömür versin, uzun ömür versin, can sağlığı versin ki, bizim kimi insanları, bizim kimi həssas insanları sevindirir. Yəni, o xalq halallıq verəndir, xalqın halallığı alanda və dövlət başçımızda ona dəstək olanda təbii ki, bu çox gözəldir. Sağ olsun, xalqımıza da öz minnətdarımızı bildirdik. Əlbəttə ki, dönə-dönə ən böyük təşəkkürlərimiz cənab prezidentimiz İlham Əliyevədir və onun xanımı, birinci xanım, Mehriban xanım Əliyevəyə təşəkkür edirik. Bizim gözəl xanımız. Çox böyük təşəkkür, çox böyük minnətdarıq. Həqiqətən, biz sənət adamlarının sevincinin qiyməti, dəyəri yoxdur. Yəni, o qədər böyükdür ki, bu hislərin qiyməti ifadə etmək olmur. Bundan gözəl dəyər yoxdur da. Yəni, bu... Biz doğrudan xoşbəxtik ki, bizim belə dövlət başçımız var. Valla, həqiqətən xoşbəxtik. Biz xoşbəxt olmamağa ixtiyarımız yoxdur. Biz qürur hissi ilə bunu hər dəfə deməliyik, etiraf etməliyik ki, biz doğrudan xoşbəxt xalqıq. Biz sənət adamları xoşbəxtik ki, bizim belə dövlət başçımız var. Allah qorusun.
Allah korusun. Can sağlığı arzuluyorum. Könül xanım, kızınız ailə qurub və sizdən uzaqdır. Nə zaman bildi? Kızım... Nə zaman bildi və onun hislərini bilmək? Kirdədir, könülələ. Hələ, sən deyirsən, deyir, vay kızım, hə. Yadına salıram ki, mən onda çox həyəcanlıydım ki, görüm doğrudan o necə oldu, o anı yadıma salıram. Mən elə o anlarda çox qısa keçmədi ki, kızım, əvvəl özüm deyirəm ki, axtarıram, hanı mənim ailəm, hanı dostlarım, axı, mənə zəng vurdular. Tez elə ağlaya-ağlaya yığdım qardaşımı, o bilirdim ki, o dəhşətli dərəcədə narahatdır da mənə görə həmişə. Yığdım, dedi, hə, işidirəm könül. Bilmirdi. Yox, yox, bilmirdi. Mən elə saxlaya bilmirəm, kövrə... Nə qədə edim, özümü yığa bilmədim ki, qorxar ki, bu ağlaya-ağlaya mənə nə deyil. Mən ağlaya-ağlaya dedim ki, bəs necə deyil, nə olub, deyirəm, bilmirsən. Görüm, üçün narahat olar, tez dedim ki, bəs mənə ad veriblər. İndi bilmirdir, mən də elə bir yerdəyim ki, qarşımda bir neçə kişi xeylaqlar var, deyir, belə kişi yana söhbətimiz gedir. Elə boluxsundum, elə sındım, deyir, utandım, üzümü çölüm, dedim, deyəcələ, buna nə oldu bu yekə kişi, bu niyə ağlayır? Mənim kızım bilirsiniz nə elədi, mənim kızım. Deməli, eşirəndə, ümumiyyətlə, mən qızıma deyirəm, gedir tamaşalar, uşaq vaxtı çox baxırdı belə, oturdu bütün gün kasetlərimi qoyurdu, nəsə biraz böyüyəndən sonra, deyirəm, gedir tamaşaya, belə verirdi, nəsə də, o müəyyən şeyləri görmüşdü qızım, yəni də, ondan sonra elə bil qırılmışdı, nədənsə, hətta aktris olmaq da istəyirdi, sonra, şeyləri görəndən sonra, dedi, yox, mən o, əzabları, onları, o hıçqırtıları, haykırtıları mən yaşamaq istəmirəm. Biraz belə məndən fərqli olaraq, bu biraz belə realist xasiyyətli bir qızdır. Mən də ona dedim ki, səndən heç vaxt aktris olmaz. Çünki sən realistsən. Yəni, biraz aktorlar, aktrisalar, göylərdən yaşayan insan. Xəyallarla, göylərlə, nağıllarla yaşayan. Yenə başladı, xəyallarla, nağıllarla yaşayan. Mənə belə deyir. Deməli, mən bu Xalq Artisti Fəxri adını alanda... Qızım gəldi mənə, oturdu belə baxdı, bilirik. Mənə bilsən indi sənə necə baxıram. Elə belə mənim qarşımda kraliçə oturub. Allah, and olsun. Bu sözü mənə deyə, dedim, başa düşmədim. Necəyəm sən mənə? Deyir, yox, deyir, qəribəmə deyir, gəldin. Sən deyir, Azərbaycanın ən yüksək fəxri adını almışam, amma mən deyirim, xoşbəxtəm, götürüb bütün dostlarına zəng vurur ki, siz bilirsiniz, rus dilində oxuyur da, mənim anam xalq artisti, deyirəm, ay qız, ayıbdır, məni biabr eləmə, ay qız, ayıbdır, məni biabr eləmə. Uşaq səhərə kimi, deyirəm, yəni mənim heç bir həyatıma müdaxilə eləməyən bir qız, yəni o bəzən ağlamaqlarıma, bəzən işdən sonra gəlib o həycanlanmaqlarıma baxmayaraq, həmişə qapını örtürdü, girirdi içəridə otururdu, öz indiki cavanları bilirsiniz də. İndi bütün gecəni mənim yanımda oturdu. Dedim, mən fəxr eləyirəm səndə. O qədər danışır, Naibə xanım, o qədər oxşar mövzular var ki, həm qızı... Dedim, ay qızım, bəs mən o boyda rollər oynayıram, gəlib baxsan. Eyni xəsiyyətdir. Hə, o boyda rollər, tamaşaçıların o boyda alqışlarını görürsən. Yəni, məsəl üçün, Pəricadda Nicət Kazımovun əsərində. Nicət burdan salamlayıram. Salamlayıram, burdan bizim gözəl rejissorumuz. Və başlayırdım, amma indi deyir, sənə ki deyir, dəyər verdilər, mən də xoşbəxtəm. Nə gözəl sözdür, mən doğrudan evlatlar bambaşqa cür olur, o anda analarını başa düşürlər və həmən dəqiqə Lamiyə, bir iki dəqiqə keçmədi, Laman zəhv vurdu qızım. Yenə kövrə əyəmaxı hələ, ey səsini eşitdim, mama, dedim can mama. Gördüm, mən ağlayıram, o da orada ağlayıb. O danışa bilir, nə də mən danışa bilir. Mama, düzdür, deyirəm, hə, düzdür, düzdür. Gəlsən, ay, mama, mən təbrik edirəm. O da qaynana qapsında. Necə fəxr edir bu dəqiqə, təsəvvür edir. Ana üçün ən böyük xoşbəxtlik, övladın xoşbəxtliyidir. Dərəcədə, yəni ilk xəbəri ondan aldım. Oğluna deyir ki... Ailə xəbərini ilk oğul dəngə edir. Oğluna deyir, mən tilsiz duyğulananam. Mən ağlayım, bir oğlum otağın qapısından keçdi, belə hiç mənə fikir verməyəndir. Deyir, mama, mən deyilə biləm ki,
Allah bir növbəti Allah bir Instagram'da nə görmüş. Hə, bizim uşaqlar üçün adət eləyib bizim ağlamaqlarımıza. Hə, adət eləyib. Yəni bir həftə hər dəfə mən ağlayanda mənim üzümdə. O yenə başladı. Ay Allah. Könül bir hisslənən kimi birinci ağlayır, əsəbləşir, sonra yığır mənim. Sonra deyir, hardasan, gəlirəm ora. Mən hardayamsa, yox, mən gedirəm, yox, gəlir. Biraz dərdləşirik, söhbətləşirik, ondan sonra sakitçilik. Doğrudan, mənim... Əminəmanlıq olur. Həqiqət, bir bacım var, bir qardaşım, amma bütün həyatım boyu dünən öz-özümə oturam, fikirləşirəm, deyirəm, ömür vərəqləyirəm, deyirəm, nə qədər mənə yaxın doğma olub Lamiyyə xanım. Yəni, Lamiyyə mənim bacım olub. Belə dəhşətli bir şeydir. Bəlkə səhvim olub dəfələrlə. Özü çox çılğın bir xasiyyəti var. Bir mənim xətrimə dəymir. Deyirəm, niyə mənə üzüşdən belə Lora desək yola versin? Biz səni tanıyırıq ona görə. O qız ikimiz də qız bürcüyü. Qız bürcüyü. Çox qız bürcüyü. Mən deyir, özümü görürəm səndə. Ona görə sənə deyir, acığım tutmur. Mən səni o qədər gözəl başa düşürəm. Başa düşürəm sadəcə. Nə gözəl ki, belə xoşbəxt ki, belə dostluq. Uzun illərin dostluq. Uzun illər. Bəlkə də 23-25 illər. İnsanın ümumiyyətlə, xüsusilə qadının dosta çox böyük ehtiyacı var, rəfiqəyə. Amma çünki ümumiyyətlə qadınlar çiyinlərində, o zərif çiyinlərində çox yük daşıyırlar. İnanın mənə, o günləri Facebookda oxumuşam, görürəm bir kişi yazır, adı bir adımdan çıxdı sözünüz, indi həyəcanlıyam. Deyir ki, yoldaşı rəhmətə gedir, deyir ki, uşağı aparıram. Deyirsən, bizim bu biraz tanınandır, adını indi yadıma salaram. Yəni, elmlə məşğul olur, deyəsən, bax belə mən, yəni, sadəcə onları yazsın oxudum. Dedi, yoldaşı rəhmətə gedib, deyir, necə çətindir, uşağı apar, gəl, yemək bişir, ondan sonra get, işə təzlən. Yəni, demək istəyirəm ki, əziz əks cinsin nümayəndələri, doğrudan da həqiqətən qadının o zərif çiyinlərinə nə qədər ağır bir yük düşür. Çox ağır yük düşür ümumiyyətlə. Ümumiyyətlə, mən güclü xanımları çox sevirəm, Naybə xanım. Mən güclü deyiləm bir xanım kimi, siz inanırsınız. Yox, o bəlkə də, o sizə ilə gəlir, o qıraqdan. Mənə deyirlər, sən, bizdə bir gözəl aktyorumuz var. Bəli. Qıraqdan güclü kimi görsənirsiniz, özünüzə ilə gəlir ki, güclü deyilsiniz. Bax, bizdə bir ədalət, bir gözəl aktyorumuz var, Ədalət bəy. Bir gün mənə qayıtı dedi ki, belə baxdı, oturduq, o səhnə arxasında qayıt dedi ki, sən kişi kimi güclüsən, çoxların nail ola bilmədiklərinə, sən nail olsun. Mən dedim, mənim nəyim güclüdür, mən bir sizlə qədər zəifəm dedim. Bəlkə mən doğrudan həqiqətən elə görsənirəm. Bəzən insanlar da mənə deyir ki, qıraqdan mən özündən razı kimi adam görsənirəm. Amma inanın mənə, məndə güc olan bir şey yoxdur. Yəni, mən güclü deyiləm. Doğrudan gücün deyiləm. Siz onu özünüz bilə bilməzsiniz. Onu kənardakılar daha yaxşı bilirlər ki, kim güclüdür, kim zəifdir. Adam var ki, özün güclü elan eləyir ki, mən çox güclüyəm. Ancaq həddindən artıq çox gücsüz adamdır. Adam da var ki, özündə o gücü bilmir. Ancaq kənardan o çox gözəl görsənir ki, o necə güclüdür. Siz bu sözü deyirsinizsə, deməli, çox güclü xanımsınız. Doğru. Elə bu sənətin özündə tam gətirmək, illərcə dayanmaq, sizə elə gəlmirmi ki, asan deyil. Böyük bir gücdür. Böyük bir gücdür. Qadın əslində nə vaxt xoşbəxt olur? Qadın, birinci o dediniz ki, tanış, yəni ailə quranda... Adama elə gəlir ki, məndən xoşbəxti yoxdur. Nişan üzüyün taxandı. Bəli, dünyanın ən zəngin qadını olsun. Deyirsən, bəlkə məndən xoşbəxt anlar. Xoşbəxt anlar olur, amma yox, niyə? İnsanın ailəsi gözəldir. Mən sizə bir söz deyim. Dünyanın, bax, ən yüksək adına layiq görüləsən, dünyanın ən zəngin qadını olasan, əgər sənin qəlbində o sevgi, yəni sevgi mənə elə gəlir ki, ailədə öz yoldaşına olan bu sevgidir. Mənim üçün sevgi budur. Əgər insan bir yerdədirsə, o Leyli Məcnun deyirlər, o əbədi sevgidir. Bəzən insanlar deyirlər ki, sevgi əl çatmaz olmalıdır. Amma yox, mənə elə gəlir ki, yox, sevgi mütləq qovuşmalıdır. O sevgi insan bir-birinə... Sevgi nədir? Energetikadır. Xoş energetikadır ki, insan enerjidir, insan bir-birinə ötürür. Ondan yararı. Bəzən deyilər, sevgi bir xəstəlikdir. İnsan heç özü də bilmir ki, o hansısa bir xəstəliyə tutulubdur. Amma nə gözəl olar ki, qadın üçün, inanın mənə, buradan qızlarınızda da üzümü tutub deyirəm ki, çalışın, gözəl ailəniz olsun. Ondan xoşbəxt insan olmur. Elədir. Bəli, əlbəttə ki, elədir. Axçiçəyimə təşəkkür edirəm, Həcim əlim. Çox sağ olun, var olun, Axçiçəyim.
bir nömrədir. Sizin də gözəl günləriniz qarşıda varsa, banket, qonaqlıqlar və ya anonim olaraq kiməsə çiçək göndərmək istəyirsinizsə, bu naxı çiçəyim sizin yerinizə eləyəcək. Təşəkkürlər Hacı Ceyhuna başda olmaqla, Hacı Ceyhun mən başda olmaqla bu naxı çiçəyim. Bu ax çiçəyim mən yoxdur, onların yox. Dizaynları, onların o üzümü, çox şəkli. Valla, yəni çox gül dükanları açılıb. Gedirsən, ürəyin istəyən bir buketi sən orada əldə eləyə bilmirsən. Yəni gül olmağı şərt deyil ki, onu təqdim etmək. Təqdim onu, bax, belə gözəl şəkildə. Bilirsiniz ki, bu hacı, bu ax çiçəyi necə qurublar məşhurların qulluğunda? Necə dayanırlar onlar qulluqda? İçəri girən kimi qarşılayırlar. Hansı gül xoşun gəlir? Deyirsən ki, hə, bu neçəyədir? Hər hansı gül xoşuva gəlir, onu deyinən. Elə qarşılayırlar biz sənət adamları. Elə özümüzü gül hesab edirik. Çünki onlar bilirlər ki, sənət adamları, sənət adamlar üçün dünyada ən ümumlə bir şey tamaşaçı alqışıdır. Bir də çiçəklər. Bir də çiçəklərdir. Yəni, nə bilim, valla, həmişə bilirsiniz necə olur? Bəzən olur ki, tamaşalarda biz, indi belə olur da, hər kəs öz tanışını çağırır, yəni, də onu istəyən, izləyən, yəni tanışlarını çağırır, ona tamaşadan sonra gül çiçək dəstələri hədiyyə eləyirlər. Mən həmişə düşünürdüm ki, tamaşaçıya kimisə çağırıb, tamaşaçını çağırırsan və ona deyirsən ki, mənə gül al gəti, bu insan sənəçi özünü aldı. Olmaz. Mən bilirsiniz necə istəyirəm? İstəyirəm tamaşaçı özüm mənə gül versin. Yəni, mən tanımadığım insanlar mənə gül hədiyə eləsin. Düzdür, özümkilər gələndə indi gül alırlar, o mənə o qədər ləzzət eləyir. İndi elə desəm, almayacaqlar. Özümki ləzzət eləyir. İstəyirəm ki, tamaşaçı mənə gül gətsin. Tanımadığım insanlar gətsin. Son sual, verişimizin sonuna yaxınlaşırıq. Hədiyə bağışlayanınız oldu mu? Fəxrada görə. Kimsə hədiyə bağışladı mı sizə? Hələ yox, sizə deyək. Mənə bir pərəstişkarım gətirdi, hədiyə bağışladı. Biz bir yerdə xəstəxanada yatmışdıq o xanımla. Mən ona salamı verir. Sonra Arif, bəstəkarımız var Arif. O gəldi, elədi. Bir də teatrda mənim üçün gözəl torç kəsdilər. Gözəl torç kəsdilər. Hə, yox. Tamaşadan sonra Mübariz müəllim tapşırmışdı ki, Naibə xanımın, həm də yubileyimdə axı mənim. Dedi Naibə xanımın, hə, yubileyidir. Mənim üçün gözəl torç gətirdilər. Məni gözəl kollektiv alqışladılar. Tamaşaçıların önündə. Tamaşaçılar gözəl alqışlara qərq etdilər məni. Bundan 27 may mənim həyatımda, 28 may mənim ad günümdür. Amma mənim həyatımda, bu gözəl müstəqillik günümüzdə mənə böyük hədiyədir. Mən də təbrik edirəm bütün xalqımızı. Biz sürəkdən təbrik edirik. Naibə xanım, bu sizin artıq ikinci fəxradınız deyim və prezident mükafatınız da var. Ürəkdən təbrik edirəm, can sağlığı arzulurəm. Bundan sonra sizə ancaq və ancaq can sağlığı lazımdır və yox, mənə gözəl rollar lazımdır. Xoşbəxtliyi lazımdır. Rollar olacaqdır, tamaşadır. Gözəl rollar, filmlərdə. Amma, Könül, özünü necə hiss edirsən? Respublikanın əməkdar artisti Könül Kərimova deyəndə. Gözəl bir hissdir. Odur ki, sağolaşırıq. Bugün sizinlə sağolaşırıq. Bax belə, bu da qadınların hissləridir. Təbii ki, çox həssasıq. Bizə bir çiçək, bir sağol, bir təşəkkür və fəxriyat çox vacibdir. Çünki bu qadınlar həm evdar qadınlardır, həm anadılar, həm də iş qadınlarıdır. Bu qadınlar ortada olan, yəni gündəmdə olan qadınlardır. Və bəy olaraq da sizə təşəkkür edirəm. Bugün bizimlə siz Cəbbar müəllim. Və sonda yeni bir amma bitdi. Belə, oxuyuruq, sağ olun. Sevirəm, sevgimlə yalnız qalmışam. Kökümdən qopmuşam, köksüz qalmışam. Şirin bir sözünə möhtac qalmışam. Haradasan gəlişimi sevindir məni. Sevgimlə yalnız qalmışam, kökümdən qopmuşam, köksüz qalmışam. Şirin bir sözünə möhtac qalmışam, haradasan gəlişinlə sevindir məni.
Çekeceksen, haradasan gelişinle